Azərbaycan Hava Yolları Bakıdan Füzuliyə və əks istiqamətdə müntəzəm reyslərə başlayıb. Bakı-Füzuli-Bakı marşrutu üzrə reyslər həftədə 2 dəfə olmaqla bazar ertəsi və cümə günləri həyata keçirilir. Uçuş müddəti 50 dəqiqə təşkil edir. Bu istiqamətlər üzrə təyyarə biletlərinin qiyməti bir tərəfə 78 manat müəyyən edilib. Bu qiymətə 10 kilograma qədər əl yükü və 23 kilograma qədər bagaj daxildir. Səyahət edən 2 yaşından 12 yaşına dək uşaqlar üçün tətbiq olunan tarifdən 25%, 0-2 yaşında körpələr üçün isə tətbiq olunan tarifdən 90% güzəştlər nəzərdə tutulub. Xüsusilə qeyd edeyim ki, Qarabağa bilet almaq üçün ilk növbədə yolumuz Qarabağa.az portalına daxil olub, xüsusi icazə kodu əldə etmək lazımdır. Daha sonra zalın rəsmi saytı və ya mobil tətbiqindən həmin icazə kodundan istifadə edərək, sərnişinlərimiz Füzuliyə aviabilet əldə edə bilərlər.